Naxçıvan çöçəsi çox dadlı və ləzzətlidir. Xəmiri yoğururuq, onu ələyirik. 1 ədəd yumurta, yarım çay qaşığı duz, xama, kərə yağı, ilıq südə 1 çay qaşığı maya əlavə edib qarışdırırıq. Xəmirimizi yoğururuq. 1 saat mayalandırırıq. İçlik üçün qoz və qırmızı soğan rəndələyirik. Soğanın suyunu sıxırıq. Tavada kərə yağı əlavə edərək qovururuq. Xəmiri kündələrə bölürük. Hər kündəni yuvarlaq açırıq. İçliyi əlavə edib şəkərbura şəklində bükürük. Üzərinə yumurta sarısını sürtüb deşiklər edirik. Öncədən isidilmiş sobada 180 dərəcədə 20-25 dəqiqə bişiririk. Ölçüləri videonun altında qeyd edəcəm. Çox dadlı, ləzzətli bir kökə alındı. Siz də mütləq hazırlayın. Hələlik!